Əgər mən tərbiyəni qoruyuramsa, əgər mən özümü evdəki kimi yox, cəmiyyət içərisində başqa cürə aparıramsa, biz belə görmüşük evdə tərbiyəni. Qapıdan bayıra çıxanda özü yaxşı apar bilən. Düz olmayan söhbətlər, şayələr də var idi. Şayələr o qədər böyümüşdü ki, mənim öz yaxınlarım bilirdilər ki, onu eləməmişim. Artıq onlar şübhələnirdilər məndən. Bilirsiniz ki, qadınlar hamısı bir-birini tanıyır, bütün həkimləri tanıyır, balaca şəhərdir. Arılamağın bir yolu var. Ağzı bağlayırsam, bitti, getdi. Mən hər kitab yazanla da həyatımı bölüşə bilmərəm. Hər kəsin öz yolu var, hər kəsin öz əqli var. Qıcıqlandırıcı olmayan hər bir şeyin tərəfdarıyım. Bulqar olmasın. Düşünmürəm ki, bu yaşdan sonra artıq çox böyük belə dostluqlar qurum. Çünki artıq dostlarım var. Tanışlıqlar ola bilər, amma böyük dostluqlar yox. O mənə görə deyil. Mən istədiyim zaman yeməliyəm, istədiyim zaman suyu belə başıma çəkib içməliyəm. İdmanım o olub ki, ancaq üzmüşəm. Başqa idmanla məşğul olmağı. Bir neçə dəfə getdim pilatesə. Gördüm, pilates müəllimi deyil. Niyə görə? Çünki passiv idmandır mənim üçün. İdmanım o olub ki, ancaq üzmüşəm. Daha çox enerji almaq istəyirəm. O enerjini də mən sudan alıram. Amma kosmetoloji bu baxımlardan, iynələrdən, sağ olsun Zarina xanım, çox güvənirəm, tam arxayınam ona. Mənim özümdə sevmədiyim cəhətlərim qıraqdan yaxşı görsənir. İndi bu dəqiqə mənim dostlarımı dindirsəz, ya aləmdə kiməsə sual verir, ay, sayarlar edirsiniz nə qədər. Sadəcə olaraq o var da, o gedim getməyim, eləyim eləməyim. Qara qabaq, qaş qabaqlı insanları sevmirəm. Mən həyata belə gözəl gözlərlə, açıq, böyük pəncərədən baxan insanları sevirəm. Xətrimə dəyəndə çox belə də tez inciyirəm, özümə qapanıq oluram və bu xüsusiyyətimi sevmirəm. Çox hiss edirəm və qarşılıqlı da. Əgər nə vaxtsa özümə qarşı sizin sevginizin azaldığını deməyəm, ümumiyyətlə o sevgini hiss eləməsəm mən, mən vaxtı-vaxtında hər şeyin nöqtəsini qoymağı bacaranlardan. Qaydalara heç rəayət eləmirəm. Mən necə deyim, baxımlı qadın olmağı. Mən tez gec yat. Deyim də, mən qaydalara o qədər də rəayət eləmirəm. Məsəl üçün deyirlər, tez yatıb tez durmaq lazımdır. Mən gec yatıb tez dururam. O 8 ad yuxumu mən almıram. Amma mənə aldığım yuxu, o saatlar mənə bəs eləyir. Çox yaxşı sualdır bu. Çox bəyəndim mən bu sualı. Baxır halı qəziyyəyə. Hərdən olur ki, ürəyimiz gülmədiyimiz zamanlar özümüzdə gülür. Vardır, dövlətdir, bunlar hamısı gəlib keçicidir. Sevgi, hörmət qalıcıdır. Düşünürəm ki, mən o hörməti qazanmışam. Arzum budur ki, toz qonmasın üstünə. Bu bir tənbəllik deyil. Əlbəttə ki, məni qane eləməyən bir şeylər var. 38 ildir efirlərə çox az-az çıxmışam. Efirlərdən mən zəng vuranda, mən aylarla deyirəm. Sentyabrda deyirəm, oktyabrda çıxacam. Oktyabrda deyirəm, yeni il qabağı çıxacam. Bütün bu sosial şəbəkələr yarandıqdan sonra hər an öz tribunası vardır. Haradasa, məsəl ki, mən düşünürəm ki, biz artıq asılı qalmışıq. Bizim işimizin bir parçası olub. Bəlkə ona görə də. Mənim çərçivəni heç kim qoya bilməz özümdən başqa. Mənə belə gəlir ki, konsert verməyin zamanı gəlib, hər vaxt əlbəttə ki, keçməyibsə, inşallah bir gözəl ütürtlərlə qarşınıza çıxaram. Çox məntiqli sual verir. O bataqlıq var, ha. O bataqlıq çəkməsin. Hər şey yerli yerində, zamanında, vaxtında. Bugün buram belədir, bugün oram elədir. Ardı ardınca eləyəndən sonra və bir də görürsən ki, artıq özünü dəyişdirmirsən, sən olmamısan. İllərcə mən saçlarımı əziz rəfiqəm, rəfiqəyə etibar eləmişəm. Boyası ilə rəngləri, mən rəfiqə hər zaman məşğul olub. İndiki hal-hazırda bu gördüyünüz saçlar Aygünə aiddir. Amma tədbirlərdə əlbəttə ki, mənim saç düzümü pərə eləyir.
onları hər zaman qeyd edirəm. Yaxına heç kimi buraxmadan, ünsiyyətdən qaçaraq. Enerjimi yüksəldirəm, çünki səhərlər biraz özüm-özümlə qalmağı daha çox sevirəm. Onu hərdən özüm də özümə sual verirəm. Deyərdim, gündəm yox. Yəqin ki, haradasa ürəklərə yol tapa bilmişəm. O, dediyiniz, o sizin sevginizdən irəli gələn bir şeydir.